Mövqelərimiz atəşə tutulub. Ötən gün axşam saatları və gecə ərzində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və Qarayiman yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən, Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəlih və Daşkəsən rayonunun Astaf yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərinə müxtəlif çaplı atıcı silahlardan atəş açıb. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Müdafiə Nazirliyi baş verən gərginliyə görə bütün məsuliyyətin Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşdüyünü bildirir.